Rusya qoşunları Ukraynanın şərqində 3 istiqamətdə hücuma keçməyə cəhd edib. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə bu hücumların qarşısı alınıb. Donbasda Rusiya hərbçilərinə məxsus daha bir döyüş sursatı anbarında yanğın baş verib. Ölkənin cənubunda isə Ukrayna hərbçiləri Rusiya tərəfinin Buk kompleksini məhv ediblər. Rusiya hərbçiləri isə yenidən Nikolayev və Xarkovu atəşə tutublar. Xarkovda mərmilərdən birinin yaşayış evinə düşdüyü bildirilir. Hücum nəticəsində xəsarət alan olmayıb. Ukrayna prezidenti Volodymyr Zelenski Rusiyanın Ukraynaya atdığı qanatlı raketlərin sayının 3500-ə yaxınlaşdığını bildirib. Rusiya artilleriyasının zərbələri o qədər intensivdir ki, onları sadəcə saymaq mümkün deyil deyə Ukrayna lideri ənənəvi video müraciətində vurğulayıb. Volodymyr Zelenski hər yeni binada bomba sığınacaqlarının layihələndirilməsi və tikilməsi ilə bağlı qanun imzalayıb. Sənəd yeni tikilmiş binalarda təcili olaraq bomba sığınacaqları şəbəkəsinin yaradılmasını nəzərdə tutur. Xavər Əliyeva, Elnur Orucov, ATV Xəbər.